belə. Qaçırsan tükana qayıdırsan. Bir dəfəli ala bilmirsən. Bayaqdan plov dəmləmək istəyirdim. Hansı düyü ilə bişirsən də alınmır. Biri xəşlə dönür, o biri dadsız çıxır. Üçüncüsü də artımlı deyil. Lap başım itirmişəm. Qızım, sən sultan düyüsən. Həm artımlıdır, həm də ki dadlıdır. Hə, düyülər dəndən durur. Ətrinə də söz ola bilməz. Çox sağ olun. Mən daima ailəmi düşünürəm. Buna görə də keyfiyyətli məhsullara üstünlük verirəm ki, ailə üzvlərim həm sağlam qidalansın, həm də mənim bişirdiklərimdən razı qalsınlar. Sultan Basmati, süfrənizə layiq dad.